Son illər ərzində təhsil sahəsinə ayrılan böyük vəsaitlər hesabına bütün tədris müəssisələrinin maddi-texniki təminatı xeyli dərəcədə yaxşılaşıb. Həyata keçirilən islahatların nəticələri və ölkəmizdə təhsilin keyfiyyətinin yüksəlməsi müşahidə olunur. Sumqayıt şəhərində də mümtəhsil məktəblərinin maddi-texniki bazasının gücləndirilməsi istiqamətində mühüm addımlar atılır. Yüksək şərait ilə seçilən, müasir təlim avadanlıqları ilə diqqət çəkən təhsil ocaqlarından biri də 18 nömrəli tam orta məktəbdir. Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısı Zakir Fərəcov məktəbdə yaradılan şəraitlə tanış olub. Məktəbin direktoru Leyla Abdullayeva görülən işlərlə bağlı şəhər rəhbərinə məlumat verdi. Diqqətə çatdırıldı ki, 18 nömrəli tam orta məktəb 1968-ci ildən fəaliyyət göstərir. 2015-ci ildə təhsil müəssisəsi əsaslı şəkildə təmir olunub. Məktəbdə yaradılan şəraitlə yaxından tanış olan Zakir Fərəcov sinif otaqlarına daxil oldu. Bütün sinif otaqları, fən kabinetləri ən müasir tələblər səviyyəsində qurulub. Məktəb lazımi avadanlıq və müasir dərs ləvazimatları ilə təchiz edilib. Qeyd edək ki, 3 mərtəbədən ibarət olan binada şagirdlərin yüksək təhsilə yiyələnmələri üçün hər cür şərait yaradılıb. Məktəbdə 720 şagird təhsil alır ki, onların da təlim tərbiyəsi ilə 50 pedaqoji heyət məşğul olur. Bu il məktəbin şagirdləri ali məktəblərə qəbul imtahanlarında yüksək nəticəni əldə edib. Belə ki, 4 nəfər 600-dən yuxarı, 14 nəfər isə 500-dən artıq bal toplayıb. Sevindirici haldır ki, Sumqayıt təhsili bir neçə ildir ki, ən yaxşı göstəricilərinə görə Respublika üzrə ilk onluqda yer alır. Daha sonra şəhər rəhbəri təhsil ocağındakı idman zalı ilə də tanış oldu. Burada məktəblərin idmanla məşğul olmaları üçün hər tərəfli imkanlar yaradılıb. Məktəbin akt zalında müxtəlif tədbirlərin keçirilməsi mümkündür. Şagirdlərin hərbi hazırlığının və vətənpərvərlik ruhunun yüksəldilməsi məqsədi ilə məktəbdə hərbi hazırlıq sinfi də yaradılıb. Burada məktəblərin yüksək texnologiyalar sahəsində biliklər əldə etmələri üçün kompüter otaqları var. Şagirdlərin ixtiyarında zəngin kitabxana və tibb otağı var. Şəhər rəhbəri təhsil ocağında şagirdlərlə həm söhbət oldu. Qeyd edək ki, son illərdə ölkəmizdə yeni məktəb binalarının inşası və əlavə korpusların tikintisi bir daha təsdiqləyir ki, dövlətin diqqəti sayəsində təhsil islahatları uğurla davam edir. Bütün bu işlər həm də onu göstərir ki, şagirdlərin ən yüksək səviyyədə təhsil almaları, onların elmin sirlərinə daha dərindən yiyələnmələri üçün hər tərəfli imkanlar var. Dövlətin həyata keçirdiyi siyasətə hər zaman dəstək olan Heydər Əliyev fondu da bu işlərə öz töhfəsini verir. Bugün təhsil müəssisələrinin əsaslı şəkildə yenidən qurulması, yeni məktəb binalarının inşası prosesi məqsədyönlü şəkildə uğurla həyata keçirilir. Respublikanın hər yerində orta məktəb binaları yüksək standartlara uyğun şəkildə yenidən qurulur və lazım avadanlıqla təchiz edilir. Təhsil müəssisələrinin ərazilərində abadlıq işləri həyata keçirilir. Məktəblərin maddi-texniki bazasının gücləndirilməsi istiqamətində də mühüm işlər görülür. Zəngin maarifçilik ənənələrinə malik olan Sumqayıt şəhərində təhsil 2018-ci ildə daha da inkişaf etmiş, uğurları artıb. Məktəblərin maddi-texniki bazasının möhkəmləndirilməsi, yeni texnologiyaların tətbiqi və ümumilikdə təhsildə müasir standartlara uyğunlaşdırılma istiqamətində tədbirlər davamlı olaraq həyata keçirilib. İl ərzində bilik yarışlarında, fən olimpiadalarında, müxtəlif müsabiqələrdə həmçinin İdman yarışlarında şagirdlər yüksək uğurlar qazanıb. Son illər şagirdlərin topladıqları ballar və o cümlədən təhsildə fərqləndikləri üçün əldə etdikləri nailiyyətlər şəhərdə təhsilin yüksək səviyyədə tədrisi ilə xarakterizə olunur. Daha sonra Zakir Fərəcov təhsil müəssisəsində yaradılan Heydər Əliyev məktəbi ilə də tanış oldu.
Güylü Abbasova, Elbrus İsmailov, Dünya TV.